Gitara ifaçısı Rəhman Məmmədli, mərhum xalq artisti Rafiq Hüseynovun vida mərasiminə qatılıb. Vida mərasimində açıqlama verən Rəhman Məmmədli deyib, Azərbaycanda gitaranın dirşəlməsinin bir nömrəli sənətkarı Rəmiş Hüseynovdur. Bugün hamımız onun vida mərasiminə toplaşmışıq. Rəmiş həqiqətən də Azərbaycan incəsənəti üçün böyük bir itkidir. Azərbaycanda əlinə gitara tutan hər kəs ona borcludur. Rəmiş olmasaydı gitara sənəti bu qədər sevilməzdi. Rəmişlə telefonla əlaqə saxlayırdıq. Allahdan bir arzum var ki, onun günahlarını bağışlasın. Çünki heç birimiz günahsız deyilik. Yeri cənnət olar inşallah. Rəmişlə münasibətimiz haqqında vida mərasimində danışmaq istəmirəm. İncimeyin, mən kiçik olaraq böyüklüyümü yerinə yetirdim. Qeyd edək ki, Rəmişlə Rəhman Məmmədli uzun illər küsülü olub.